Akbank Avrasya ASC 2024. yılın ilk 6 ayını 1 milyon 54 bin manat xalis mənfəət ilə başa vurub. Burada deyəsiniz qeyri adına var ki, bankdır, vurmalıdır. Bank 2023-cü ilin eyni dövrünü 2 milyon 273 min manat xalis mənfəət ilə bağlamışdı. Bu da o deməkdir ki, bank Avrasiyanın xalis mənfəəti 2024-cü ilin 6 ayında ötən ilin eyni dövrü ilə müqayisədə 1 milyon 218 min manat və ya 2,1% 2,1 dəfə azalıbdır. Mətbuatda bu məlumat yayılıbdır. Yəni 2023-cü ildə təxminən 2,5 milyon manata yaxın gəliri olan, xalis mənfəəti olan bankın 2024-cü ilə eyni dövrdə gəliri, bu da söhbət 6 aydan gedir ha. Yəni ilə vuranda 2023-cü ildə bu bankın deməli gəliri təxminən olubdur 4 milyon yarım illik gəliri. Təmiz xalis mənfəəti. Xalis mənfəət 4 milyon yarım illik. Amma bu illərim həmin gəlir düşübdür təxminən ilə vuranda 2 milyon 100 minə. Yəni 50%-dən də artıqdır. Əslində burada qeyri-adi bir şey yoxdur. Amma qeyri-adi burada nədir dostlar? Bankın müşahidə şurasının sədri Fuad Aslanovdur. İdarə heyətinin sədri isə Rüfət Kərimovdur. Fuad Aslanov kimdir dostlar? Bank Avrasiya ləğv edilmiş Maliyyə Bazarlarına Nəzarət Palatasının sabiq sədri Rüfət Aslanlıya məxsusdur. Fikir verin ha. Bank kimə məxsusdur? Bank keçmiş, yəni işdən azad olunan Maliyyə Bazarlarına Nəzarət Palatasının sədri, sabiq sədri Rüfət Aslanlıya məxsusdur. Rüfət Aslanlı parlamentdə oturan uzun illər deputat kimi Rəbiyyət Aslanovanın oğludur. Və bunların adı FETÖ-çuluqda hallanıldı. Azərbaycan mətbuatı bir FETÖ-çunun belə bir yüksək post tutması ilə bağlı yazılar dərc elədi. Ondan sonra hökumət fakt qarşısında qaldı. Rüfət Aslanlını işdən uzaqlaşdırdılar. Anlaşılan budur ki, Rüfət Aslanlı vəzifəsindən uzaqlaşdırılsa da fəaliyyətləri davam edir. Yəni bankın üzərindən bunlar illik təmiz mənfəət olaraq 4 milyon, 5 milyon bir bankdan gedir söhbət. Ha, Rüfət Aslanlının kifayət qədər maddi durumu yaxşıdır. İmkanları böyükdür. Şirkətlər, banklar, nələr, nələr, nələr bu oyunda onun sorağın işidir. Amma faktiki olaraq bir baza, bir dənə cəmi olan, əllərində olan bir banklarından 2023-cü ildə olaraq qazançları təxminən 4 milyon yarım manatdır. Amma Azərbaycan vətəndaşı minimum 345 manat əmək haqqı ilə mükafatlandırılır. Yaşayış meyarı cəmi 270 manatla dəyərləndirilir. 65 yaşına çatıb pensiyaya çıxan bir pensiyacı isə 221 manatla qiymətləndirilir. O, ölkədə baş verən hadisələr bunlardır.